Bir neçə gün bundan əvvəl Avropa İttifaqının prezidenti, eləcə də Fransanın prezidenti, Ermənistan başnaziri və cənab prezidentin iştirakı ilə növbəti bir görüş keçirildi və bu görüşdə də gələcək əməkdaşlıq perspektivləri və imkanları müzakirə olundu. Azərbaycan yekun sülh müqaviləsinin imzalanmasına çalışır, amma Ermənistanın mövqeyində hələ də bir sıra məsələlərdə qeyri-müəyyənlik var və bu görüşdə bir neçə xüsusi məqam diqqəti çəkdi ki, cənab prezident bir çox vacib məsələlərə toxundu. Burada minalar məsələsidir. Təəssüf ki, bu mina xəritələri hələ də Azərbaycana dəqiq verilməyibdir və bu Azərbaycanda ümumilikdə 36 şəxsin dünyasını dəyişməsinə, həlak olmasına, 165 nəfərin isə yaralanmasına gətirib çıxarmışdır. Və burada digər bir ən önəmli məsələlərdən biri isə birinci Qarabağ müharibəsində ermənilər tərəfindən qətlə məruz qalan, soyqırıma məruz qalan azərbaycanlıların taleyi məsələsidir ki, bu da çox önəmlidir. 3890 insanın taleyi hələ də məlum deyil və Azərbaycan bunlara da aydınlıq gətirməsini istəyir. Ermənistan bu kütləvi məzarlıqları Azərbaycana təqdim etməlidir. Biz artıq bu əraziləri işğaldan azad etmişik və burada digər bir mühüm məsələ isə UNESCO-nun bölgəyə gəlməsi ilə bağlıdır. Məlum olduğu kimi bir müddət bundan əvvəl bu imtina olunmuşdu. Amma Azərbaycan artıq bu prosesə hazırdır və hesab edir ki, artıq bu UNESCO-nun nümayəndələri həm Azərbaycana, həm Ermənistana gəlməlidirlər və buradakı ermənilərin törətdikləri vəhşiləri görməlidirlər. Zaman-zaman Ermənistan Azərbaycandan şikayət edir ki, Ermənistan din abidələrinə qarşı Azərbaycan hansısa vəhşilikləri törədib. Amma Qarabağdakı bizim 67 məscidin dağıdılması, oradakı dini abidələrə qarşı vəhşilik onu göstərir ki, bu siyasəti Ermənistan həyata keçirir. Və mən əminəm ki, bu görüşün də nəticəsi olaraq növbəti günlərdə biz artıq təmasların sıxlaşdığını və bu istiqamətdə müzakirələrin davam etdiyinin şahidi olacaq.